Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. O ki, qaldı Ermənistan Baş Nazirinin İskender raket kompleksi ilə bağlı bəyanatlarına. O bizdə də sual doğurub. Mən bunu ironiyalaşdırmaq istəməzdim. Bu məsələyə istər Rusiyanın rəsmi şəxsləri, istər parlament üzvləri, istərsə də ekspertlər tərəfindən kifayət qədər şərh verilib. Raketin 10% partlaması üçün gərək xeyli çalışasan. Bunu Azərbaycan Prezidenti İlham Əliyev bugün yerli və xarici jurnalistlər üçün video formatda keçirdiyi mətbuat konferansında deyib. Xankəndi və ermənilərin yaşadığı digər ərazilərin inteqrasiya prosesi qaçılmazdır. Bunu başa düşmək lazımdır. Tarixi perspektivi də anlamaq lazımdır. Bunu Azərbaycan Prezidenti İlham Əliyev bugün yerli və xarici jurnalistlər üçün video formatda keçirdiyi mətbuat konferansında deyib. Onlar deyə bilməzlər ki, onların hansısa artsaq adında dövlətləri var. Elə bir dövlət yoxdur, olmayıb, olmayacaq da. Bu sayıqlamaları kənara atıb Azərbaycan vətəndaşları kimi yaşamaq lazımdır. Biz onların beyni yürmüş Azərbaycan vətəndaşı hesab edirik, deyə prezident bildirib. Son dövrlərdə xüsusən hakimiyyət daxilində kök salmış iri figurların vəzifələrdən təmizlənməsindən sonra xaricdəki YouTube qəhrəmanlarının fəallığının tempi aşağı düşüb, tənqid və təhqir dozu əsas alıb. Təhlilçilərin qiymətləndirmələrinə görə bu iki faktor arasında zəncirvari və gizli əlaqə olub. Məhz onların işdən azad edilməsi, həlqəsinin daralması təhqir müxalifətinin də xeyli dərəcədə ağzını yubub. Çünki onların maliyyə bulaqları, gəlir qaynaqları qapanıb, təlimatçıları öz canlarının hayındadır. Sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov sosial şəbəkə hesabında bu məsələyə toxunub və çox ciddi nüansları açıqlayıb. Onun sözlərinə görə digər ölkələrdə olduğu kimi Azərbaycanda da hakim elitanın bir hissəsi mühafizəkar, bir hissəsi islahat yönümlüydü. Zülfüqarovun müşahidələrinə görə bir qayda olaraq qərb yönümlülər, islahatçılar, Rusiya pərəstlərinin mühafizəkarları idi. Onun fikrincə, mühafizəkarlar mövqələrini möhkəmləndirmək üçün qərblə münasibətlərdə insan hüquqları, seçki və bu kimi sahələrdə problem yaratma taktikasından istifadə edirdilər. Tez-tez siyasi qapazaltılar seçilir, onlar tamamilə əsassız və nümayişkarəni şəkildə əzilirdilər. Sabiq xin rəhbəri qeyd edib ki, bütün bunlar qərbin insan haqları təşkilatlarının etiraz dalğasına səbəb olurdu və nəticədə ruspərəst mühafizəkarların daxili siyasi mövqələrini gücləndirirdi. Vəziyyətin dəyişməz qalmasını təmin etmək üçün mexanizm belə işləyirdi. Bu səbəbdən təhqir edici yayımların çoxunun Rusiya pərəst mühafizəkarlar tərəfindən maliyyələşdirildiyi birdən-bir aydın oldu. Əlbəttə sual yaranır ki, bu praktika onların öz təşəbbüsləridir, yoxsa Rusiya xüsusi xidmət orqanları ilə əlaqələndirilmiş işdir. Bu suala cavabı həmişə bilmişəm, bəs siz, deyə keçmiş nazir izləyicilərinə sual verib. Zülfüqarovun bu sualında bir ritorika və eyham sezilməmiş deyil. Görünür sabiq nazir cavabı həmişə bilmişəm deməklə Rusiyadakı dairələrin də bu məsələdə əhəmiyyətli rol olduğunu işarə vurub. Çünki gedişat ruspərəst qüvvələrin maraqlarına uyğundursa, niyə də onlardan hər hansı dəstək olmasın? Bu minvalla həmin qüvvələr illərlə Azərbaycanın dünyada insan haqları sahəsində imicini bərbat yönə salıblar və özlərinin hakimiyyət kulvarlarından əhəmiyyətini artırıblar. Bu əslində ölkənin siyasi rəhbərliyinə qarşı bir təxribat idi. Hakimiyyətdəki köhnə qvardiyanın yola salınmasından sonra iqtidarı siyasi oponentlərinə münasibətindəki loyallıq, Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqələr şöbəsinin rəhbəri Ədalət Vəliyevin müxalif partiya sədirləri ilə görüşləri, mərhələli şəkildə siyasi məhbus kimi tanınan şəxslərin azad edilməsi, partiya sədirlərinin efirlərə çıxması, Əf komissiyasının artıq 350-dən artıq məhbusun siyahısına hazırlaması göstərir ki, həmin mühafizəkar qüvvələr islahatları tormozlamaqda maraqlıymışlar. Bəs xaricdəki bu müxalifəti niyə hərəkətə keçirmişlər? Məqsəd nə idi və Rusiya kəşfiyyatı haqda iddia nə dərəcədə həqiqətdir? Politolog, sabiq deputat Cümşüd Nuriyev bildirib ki, Zülfüqarov kifayət qədər məlumatlı adamdır, dedikləri tamamilə doğrudur. Onun sözlərinə görə həmin ruspərəst qüvvələr yenə fəallaşıblar, bu qüvvələrin hədəfində prezident və ailəsidir. Nuriyev hesab edir ki, xaricdəki söyüş müxalifətini aktivləşdirmək həmin qrupların marağında olub, çünki prezidentə təzyiq göstərməklə öz əvəzsizliyini nümayiş etdirməyə çalışıblar, bu söyüşün ideologu isə Əli Həsanov idi. Əli Əlirzayevin yazısını oxudum, deyirdi ki, Əli Həsanov Səs qəzetində olanda Ramiz Mehdiyevin xəbərçisi olub. Onlar bu cür yollarla mesaj verirlər ki, əvəz edilməz duyetdirlər. Ancaq medianı, milli dəyərləri məhv etdilər. Efirə əxlaqı, sünnət olmuş adamları çıxardılar. Ona görə də Tofiq Zülfüqarov haqlıdır. Siyasi şərhçinin sözlərinə görə Təhlükəsizlik Şurasında yaxud prezident yanında hansısa məsələ müzakirə olunur. Çox çəkmir xaricdəkilər bu haqda məlumat yayırlar. Bunu necə bilirlər? Deməli, buradan və xaricdən vəsait ötürülür.
Məsələn, xaricdə tez-tez çıxış edənlərdən biri burada yüksək vəzifədə olan şəxslə əlaqəlidir. Onun qardaşı da vəzifədədir. Ümumiyyətlə, Rusiya kəşfiyyatı burada güclü işləyir. Onların Azərbaycanda müxtəlif yerlərdə adamları var. Həmin şəxslər üçün dövlətin maraqları yoxdur, öz maraqları var. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri İlhan Şahinoğlunun fikrincə, Zülfüqarov sabiq nazirdir, keçmiş təcrübələrini bölüşür. Mənim müşahidələrimə görə əvvəl Rusiya qanadı güclü idisə, indi hakimiyyətdən kənarlaşdırılıblar. Həmin 5-ci kolon zəifləyib, yerini dolduran yoxdur. Düşünmürəm ki, indi yeni ruspərəst qruplar var. Sadəcə islahatlara dəstəkləyənlər və köhnə ənənəvi idarəçilik tərəfdarı olanlar var. Belə təsnif naxlaşdırardım. İkincilərin bir hissəsinin adı korrupsiyada hallanır. Korrupsiyonerin nə qərb pərəsti, nə də Rusiya pərəsti olacaq. Onun yeganə məqsədi qazanc əldə etməkdir, deyə ekspert vurğulayıb. Şahinoğlu hesab edir ki, Azərbaycanlı ideoloji mübarizə olmayıb. Rusiya sülh məramlı kontingentinin humanitar minalardan təmizlənməsi xidmətinin heyəti Dağlıq Qarabağı partlayıcı obyektlər və partlamamış hərbi sursatlardan təmizləmə işlərini davam etdirir. Rusiya Müdafiə Nazirliyi bu barədə son məlumatları yayıb. Bildirilib ki, istehkamçılar keçmiş Ağdərə rayonu ərazisindəki fərdi evlərin həyatyanı sahələrində partlayıcı maddənin olub-olmaması ilə yanaşı yaşayış məntəqəsinin ətrafındakı ümumi yollara baxış keçirib. Əməliyyatlar zamanı hərbçilərin təhlükəsizliyini təmin edən və hər cür hava şəraitində ərazini yüksək səviyyədə təmizləməyə imkan verən müasir uran 6 robot sistemlərindən istifadə edilib. Aşkarlanan partlayıcı obyektlər xüsusi təchiz olunmuş ballıca təlim meydançasına aparılaraq məhv edilib. Evakuasiya edilə bilməyən sursatlar isə partlayış əməliyyatları zamanı lazımi təhlükəsizlik tədbirləri ilə yerində zərərsizləşdirilib. Ümumilikdə 23 noyabr 2020-ci ildən bəri Dağlıq Qarabağda 1506 hektar ərazi, 468 kilometr yol, 30 sosial əhəmiyyətli obyekt daxil olmaqla 1476 yaşayış binası partlamamış hərbi sursatlardan təmizlənib. 24.923 partlayıcı obyekt aşkar edilərək zərərsizləşdirilib. Baş qərargahın bəyanatından dərhal sonra Ermənistan baş naziri həyəcan elan edərək yaxın tərəfdaşlarını Ararat Mirzoyanı, Aliyev Simonyanı, Ruben Rubinyanı, Vagn Ovakimyanı və digərlərini çağıraraq, əgər ölkədə situasiya gərginləşərsə, ölkədə komendant saatının elan edilməsi üçün layihə hazırlanması tələb edib. Bu məlumatı Qraparak qəzeti yayıb. Məlumata görə Mirzoyan görüşdən narazı şəkildə ayrılıb və maraqlıdır ki, məhz buna görə o, miting tribunasında olmayıb. Paşinyan sonradan bütün nazirlər, qubernatorları mitingə gətirməyə əmr edib. Biz məlumat əldə etmişik ki, mitingdə Xaçatur Sükeyasyan, Samvel Aleksanyan kimi oligarxlar da iştirak edib. Üstəlik, artıq meri mitingi bir neçə avtobus adam gətirib. Nəticələr hakim komandanı qani edib. Günün sonu onlarda qələbə əhval ruhiyyəsi olub. Ona görə ki, onlar özləri belə meydana bu qədər cəlb edə biləcəklərini gözləməyiblər. Ermənistanda baş verən hadisələr keçmiş Sovet İttifaqının bir çox respublikalarında dəb halını almış bədnam rəngli inqilabı xatırladır. Bu barədə açıqlamasında Rusiyalı politoloq, Politrus Expert Analitik Şəbəkəsinin təsisçisi və rəhbəri Vitali Arkov bildirib. Ermənistanda bu günlərdə baş verənləri inqilab deyil, əksin inqilabı adlandırmaq daha düz olar. Çünki 2018-ci ilin yazında klassik ssenari üzrə qərb xüsusi xidmət orqanlarının rəhbərliyi altında Nikol Paşinyan rəngli inqilab edərək Qarabağ klanının üzvlərini müxalifətə çevirə bildi. İndi isə biz İrəvanda keçmiş hakimiyyət olan Qarabağ klanı rejiminin bərpasını cəhdini müşahidə edirik. 3 il əvvəl Ermənistan qanunlarına tabi olmayaraq, hakimiyyəti zorla ələ keçirən Nikol bugün müxalifətdən elə həmin qanunlara əməl etməyi tələb edir. Paşinyan hakimiyyətdən və fantastik zənginləşmə imkanından əl çəkmək istəmir, deyə müsahibimiz bildirib. Onun sözlərinə görə hadisələrin hərbi çevrilişə və hətta vətəndaş müharibəsinə keçməsini istisna etmək olmaz. Onu da qeyd etmək yerinə düşər ki, 2021-ci ilin yazında Paşinyanın ardınca 2018-ci ilin yazındakı kimi insanların gedəcəyinə böyük şübhələr var. Birincisi, onun əvvəlki tərəfdarlarının əksəriyyəti 2-ci Qarabağ müharibəsindən sonra acı məyusluğa düçar oldu. İkincisi, bunlar müqayisə edilməz məsələlərdir. Biri 2018-ci ilin yaz hayalasında meyxoş olub. Paşinyanın onları işıqlı bir gələcəyə aparması ilə bağlı verdiyi vədlərdən ruhlanan ermənilər, digəri isə heç sabahki gününə ümidi olmayan aç kütlə. Ermənistanda cəmiyyət anlayır ki, necə olsa da onlar sabah Rusiyaya qaçmaq barədə düşünəcək. Çünki hakimiyyətə kim gəlsə də, xalq acından öləcək, deyə Arkov qeyd edib. Ekspertin fikrincə, Rusiya Ermənistanda baş verən siyasi böhranın sülh yolu ilə aradan qaldırılmasının, ölkənin vətəndaş müharibəsi xaosuna yuvarlanmasının tərəfdarıdır. Sülh yolu ilə həll isə növbədənkənar parlament seçkisidir.
Paşinyan hakimiyyətdən getməlidir. Əgər o bunu etməsə, hər şey nəzarətdən çıxacaq. Amma Nikol getsə, Ermənistanın hazırki prezidenti Armen Sarkisyanın kiçik dövründə dövləti idarə etmək, parlamentlə birlikdə koalisiya hökuməti formalaşdırmaq, yeni parlament seçkilərinin keçirilməsi üçün bütün şəraiti yaratmaq üçün kifayət qədər səlahiyyət olacaq. Fevralın 27-sində Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 0-3, gündüz 6-8, Bakıda gecə 1-3, gündüz 6-8 dərəcə isti olacaq. Fevralın 27-sində Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 5-8, yüksək dağlıq ərazilərdə 10-12, gündüz 0-5 dərəcə şaxta olacaq.